Şahbuz rayonunda əkilən 1563 hektar taxıl sahəsinin artıq 80%-ində biçin işləri yekunlaşdırılıb. İçində Naxçıvan Agrolizing Açıq Səhmdar Cəmiyyətinin Şahbuz rayonu bazasına məxsus 2, fiziki şəxslərə ait 3 kombaynlar və Babək rayonunun 7 kombaynından istifadə olunur. Biçin hazırda Külüs, Badamlı, Şadat, Türkeş, Mahmudoba kəndlərində və Şahbuz şəhərinin taxıl sahələrində aparılır. Orta məhsuldarlıq 27,9 sentiner təşkil edir. Hal-hazırda taxıl sahələrinin 80%-ində biçin işləri aparılmışdır. Bu işlərlə yanaşı taxıl sahələrində olan küləşlərin mal qaranı yem bazasını gücləndirməsi üçün vaxtında preslədib götürülməsi üçün bu işə 15 ədəd presvuran traktor cəlb edilmişdir. Çalışacaq ki, qalmış taxıl sahələrində vaxtında və işsiz qısa bir zamanda biçili paşa çartılmasına nail olaq. Bu sahəyə göstərilən dövlət qayğısı nəticəsində rayonda taxılçılığa maraq ildən ilə artır. Bu il ən çox taxıl rayonun Türkeş kəndində əkilib. Torpaq mülkiyyətçiləri 400 hektardan artıq sahədə taxıl əkini keçiriblər. Buna əsas səbəblərdən biri də ötən il burada dikiləri istifadəyə verilən qapalı suvarma sistemləridir. Bundan başqa rayonun Sələsüz, Mərəlik və Türkeş kəndinin torpaqlarının digər hissəsini də əhatə edəcək yeni qapalı suvarma sistemləri qurulur. Rayonda ailə təsərrüfatı sahiblərinə lizinq yolu ilə verilən texnikalarda taxılçılığın inkişafına şərait yaradıb. Ayrıntı kənd sakini Süreyya Quliyeva da 188 hektar sahədə taxıl əkib. Süreyya Quliyeva özünə məxsus kənd təsərrüfatı texnikalarını, yük və miniş avtomobillərini də özü idarə edir. Bu texnikaların köməyi ilə ailə üzvləri ilə birlikdə geniş təsərrüfat sahəsi yaradıb. Süreyya Quliyevaya Naxçıvan Agrolizing Açıq Səhmdar Cəmiyyəti tərəfindən lizing yolu ilə bir ədəd kombayn da verilib. Mən bu il 188 sektor yer əkmişəm, ailə üzvlərimlə birlikdə. İndi piçin aparıram, başqa Çəngərlidə, Şərurda, başqa yerlərdə bir 400 sektor yer pişdim. İndi gəlmişəm, öz yerimi piçirəm, haliyə də 40 hektarım pişmişəm. Məhsuldarlıq yaxşıdır. Ötən il kombayn verdilər mənə, dövlətimizdən çox razıyam, çox sağ olsunlar, minnətdarım. Qeyd edək ki, Muxtar Respublikanın yeganə mexanizator qadını 64 yaşlı Süreyya Quliyeva öz sahəsi ilə yanaşı həm də digər torpaq mülkiyyətçilərinin taxıl sahələrində biçin kampaniyasında fəal iştirak edir. Novruz Məmmədov, Vüsal Şeyxov, Azər Fərzəliyev, Naxçıvan Televiziyasının Şahbuz rayon müxbirləri.